Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bugün kanalımızda asan üsulla qalıb boyatlamayan, yumşaq qalan şəkər brownunun hazırlanma qaydası olacaq. Xəmiri yoğurmazdan öncə acısımı hazırlayıram. Yarım stəkan ilıq süd götürmüşəm. Üzərinə bir xörək qaşığı un, bir dolu çay qaşığı şəkər əlavə edirəm. 4-də 1 çay qaşığı maya götürmüşəm. Mayanı da südün üzərinə əlavə edib qarışdırıram. Biraz gözləmək lazımdır ki, maya aktivləşsin. Maya bu cür aktivləşdikdə xəmiri yoğururam. Xəmiri yoğurmaq üçün 2 ədəd yumurta sarısı, 1 ədəd bütöv yumurta götürmüşəm. Üzərinə 200 qram xama əlavə edirəm. Şəkər buranın rənginin daha açıq olması üçün xama ilə yumurtanı blenderdən keçirdirəm. Adi mikserlə də, çırpıcı ilə də çala bilərsiniz. Üzərinə 250 qram yumşalmış yağ əlavə edirəm. Kərə yağı və yaxud da margarindən istifadə edə bilərsiniz. Bir paket vanil əlavə edirəm. Əvvəlcədən hazırladığım acıtmanı da əlavə etdikdən sonra əlimlə biraz qarışdırıram. Sonda unu da az-az əlavə edib xəmir yoğururam. Şəkər buranın xəmiri bərk olmalıdır ki, sonradan naxışları itməsin. Təxminən bu xəmirə 5 stəkan, 5 stəkan yarım un gedir. Yenə də unu az-az əlavə etmək lazımdır. Gördüyünüz kimi xəmir hazırdır. Qabın içərisində bir yerə yığdıqdan sonra üzərin streç filmlə örtüb təxminən 15 dəqiqə saxlayıram. Bu xəmiri çox acıtmaq olmaz. Bu müddət ərzində içliyi hazırlayıram. İçliyə əlavə etmək üçün bütöv şəkildə hili qəhvüydən maşında üyütmüşəm. Bu cür ələkdən keçirdirəm. 500 qram qovrulmuş ağ fındığı qoç çəkən maşında çəkmişəm. Üzərinə bir xörək qaşığı hilə əlavə edirəm. 350 qram da şəkər əlavə edib qarışdırıram. Artıq gördüyünüz kimi içlik hazırdır. Bundan 5 dəqiqə sonra xəmiri dəzgahın üzərinə yerləşdirib yumru kündələr hazırlayıram. Kündələrin çəkisi hər biri 50 qramdır. Kündələrin üzərini streç ilə örtürəm ki, üzəri qaysaqlamasın. Bir-bir götürüb dəzgahın üzərində bu qaydada yayıram. Üst-üstə yığıram ki, qurumasınlar. Yuxanın kənarlarının sonradan daha yaxşı yapışması üçün kənar hissələrə biraz barmağımın ucunda su çəkirəm. Orta hissəsinə içlikdən əlavə edirəm. Bir şəkər buraya təxminən 2 dolu çay qaşığı və yaxud da 2 çay qaşığı yarım içlik yedir. Üzərindən biraz qaşıqla basdıqdan sonra kənarların bu qaydada birləşdirirəm. Formaları düzəltdikcə üzərin salafanla örtürəm ki, üzəri qaysaqlamasın. Yerdə qalanları da eyni qaydada hazırlayıram. İçliyi yığdıqdan sonra şəkər buranın kənarlarını bu qaydada bükürəm. Barmağın ucunda bu qaydada azacıq xəmirdən götürüb, üstə doğru qatlayıram. Hər qatladıqca xəmiri sıx şəkildə birləşdirmək lazımdır ki, sonradan kənarları açılmasın.
Kənarlarını bükdükdən sonra şəkərbıranın üzərini bu qaydada makkaş yardımı ilə bəzəyirəm. Şəkərbıraların üzərini iynə ilə bir neçə yerdən deşdəkləyirəm. Ən azı bəzədikdən sonra yarım saat listdə kənarda saxlayıram ki, şəkərbıranın üzəri tam qurusun. Üzəri quruduqdan sonradan şəkərbıraların üstü açılmır, həm də naxışları itmir. 150-160 dərəcəlik temperaturda konveksiya rejimində pişirdim. Üzərini qızartmıram. Alt hissəsi biraz qızardıqda sobadan götürürəm. Artıq gördüyünüz kimi şəkərbıralar hazırdır. Çox gözəl pişib, yup-yumuşaq alınıb. Gördüyünüz kimi, çox gözəl alınıb, naxışları itməyibdir. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın.